Vətən, sözümüz vətən, fikrimiz vətən, zikrimiz vətən. Vətəndən sarı bizim işimiz, vətəndən sarı hər yer işimiz. Yolumuz da belə vətəndən keçir. Vətəndə gəzir, vətəndə yiyir, vətəndə içir. Vətəndə baxır, vətəndə görür. Vətəndə sevir, vətəndə seçir. Vətəndən başqa heç nəyi görmür. Vətəndən başqa heç nəyi duymur, vətəndən başqa heç nəyə uymur. Bu dörd divarda bir hava əsir. Bir hava burada hər şeyi biçir, hər şeyi kəsir. O bir havadır, təkcə bir hava. Vətən havası, vətən havası. Sevişəndə ikidi, ən saf büllur təkidi, düzir qarın kökidi, indi günah nə səndədir, nə məndən. Sevişəndə ikidi, ən saf büllur təkidi, düzir qarın kökidi, indi günah nə səndədir. Yaşları yuyar yanaqlarını, heç kəsi yarından ayrı düşməsin. Dirili axtarma, birlik olmasa, duruna qatarından ayrı düşməsin. El elə qovuşsun, qardaş qardaşa, bağlar baharından ayrı düşməsin. Bəli, əzizlərim, canlarım, cismimiz ayrı olsa da, dilimiz, dinimiz, ruhumuz eynidir. Qoy
bu proqram da, bu vətən havası proqramı da hər birinizin evində birlik havası çalsın. Bəli, bu gün də gözəl bir gün yaşayacağıq. Gözəl bir musiqili gün yaşayacağıq. O musiqi ki, insan ömrünə, insan qəlbinə nur paylayacaq. O nurla qəlbimiz, içimiz isinəcək. Hər birinizin evi də deyərdim ki, nurlandı olsun. Əziz tamaşaçılar, bir daha salam deyirəm sizlərə. Gözəl musiqilərlə, gözəl şeirlərlə. Həmişə olduğu kimi, əzizlərim, gözəl musiqiçiləri sizlərə təqdim eləmək istəyirəm. Mən darıxmışam onlar üçün, yəqin ki, siz də darıxmışsınız. Çoxdandır bu gözəl əfəndilər bura dəvət eləməmişik. Bir neçə proqram onlarsız keçib. Ancaq istədim ki, bu gözəl proqramı gözəl dostlarla adlarını da özləri qoymuşdu. Mehriban dostlarla bir yerdə olaq. Mehriban dostlar qrupundan sizlərə qonaq gəlmişik. Mən ilk öncə istəyərdim ki, gözəl bəyimizi, o gözəl səsli, o gözəl ruhlu deyərdim. Çox içli bir müğənnidir. Məni də özümdən çıxara bilən bir müğənnidir. Mənim ruhuma demək olar ki, təsir eləyə bilən bir müğənnidir. Rövşən Əziz. Rövşən bəy, xoş gəlmişsiniz əzizim. Çox xoş sizləri burada görmək, səsinizi eşitmək, üzünüzün çöhrəsini görmək. Çox sağ olun, mən də sizləri salamlayıram. Çox sağ olun. Və inşallah bizi tamaşa edən tamaşaçılarımızı, dinləyicilərimizi salamlayıram. Və vallahi elə gözəl sözlərdiniz, biraz məni... Yox, siz onlara həqiqətən layiqsiniz. Əlbəttə, proqram boyu tamaşaçılarımız sizdən o gözəl zövqü alacaqlar. Və sizin yanınızda da gözəl bir bəyimiz oturubdur. O gözəl ritm, musiqi alətini əlində daşıyır və onu barmaqlarla cana gətirir. Ramin Abdullayev. Ramin, çox xoş gəlmişsən, əzizim. Xoşdur sizləri burada yenə də görmək. Və sintezator ifaçısı Oruc bəy, xoş gəlmişsən əzizim. Həmişə güləsiz, güləriz olasız. Oruc, Orucov. Və Orucun yanında da gözəl bir bəyimiz oturubdur. Gözəl qarmon ifaçısıdır. Gözəl, mən deyərdim, ruhu var, gözəl barmaqları var. O gözəl qarmon alətini cana gətirir və bir yerdə bu gözəl abı havaya düşürük. Anar Neftullayev. Anar bəy, siz də xoş gəlmişsiniz. Çox sağ olun. Mən sizin üçün darıxmışdım. Elə biz də darıxmışıq. Çox sağ olun ki, qəbul elədiniz bizim çağırışımızı. Yenə bir yerdəyik və gözəl tamaşaçılarla bir yerdəyik. Buyurun, sizi dinləmək istəyərik yenə. İstər görəm yarıyəm, üç gündən bir, beş gündən bir. Könlüm istər görəm yarıyəm, üç gündən bir, beş gündən bir. Thank you.
düşünür bilir. Gel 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 ay gel benim yarım. Sendedir sendedir her ihtiyarım. Vermem vermem ben seni elden. Ben ne can çekim eyni gel senden. Ben ne can çekim eyni gel senden. Yol saldım onun zülfüne sevdası gözeldi. Yol saldım onun zülfüne sevdası gözeldir. Her şeyden onun gün kimi siması gözeldi. Her acı sözü yarın olar gəndə bərabər. Her acı sözü yarın olar qəndə bərabər. Bəh bəh nə əcəb şivəsi qovğası gözəldir. Zəncirə düşüb rahat olar bu dəli könlüm. Zəncirə düşüb rahat olar bu dəli könlüm. Çünki yarımın zülfü çəlipası gözəldir. Bir sərvi kimi cilvələnər qaməti gözdə. Bir sərvi kimi cilvələnər qaməti gözdə. Çeşmə yanında qamət rənası gözəldir. Ulduz mudur ayam, xanım ol ləbləri üstə. Ulduz mudur ayam, xanım ol ləbləri üstə. Ya hindi edir səcdə, təmaşası gözəldir. Tuz əhli olan qudsi tapıb feyzi o yerdən. Tuz əhli olan qudsi tapıb feyzi o yerdən. Bu bankılı qudsi, ay bu bankılı qudsi. Deyir İxlası gözəldir. Thank you.
gəzərəm sevgilim, yolunda canım keçərəm sevgilim, ay əziz canım and içərəm sevgilim. Sağ olun. Sağ olun. Anar bəy, Oruç bəy, Ramin bəy, sağ olasınız. Rövşən, çox sağ olun. Çox gözəl səs tembriniz var. Həqiqətən deyirəm, mənə çox tez təsir edir sizin oxuma tərziniz. Bilmirəm. Özü də çox kövrəlirəm. Əlbəttə o kövrəklik, o mənim müqəddəs kövrəklikdir. İçimdə bir şeylər yaranır və hiss edirəm ki, mən bu həyatda yaşayıram. Allah'ın Çox sağ olun deyirəm. Sağ olun. Mənim üçün maraqlıdır. Rövşən üçün ən dəyərli musiqi hansı musiqidir? Muğam, yoxsa bəstəkar mahnıları, fərq eləməz. Bəlkə xalq mahnıları, bəlkə elə özünüzə nə isə bir şey yazırsınız. Mənim üçün maraqlı olar. Varmı elə bir şeyiniz? Nəsə elə bilirəm, gələcəkdə siz nəsə bir şeylər yazacaqsınız. Varmı içində elə bir şey? Yəni, inşallah Allah qismət eləsin. Arada fikirləşirəm, nəsə ola bilər bəlkə, nə vaxtsa olsun, amma özüm də nəsə hiss eləyirəm ki, ola bilər. Siz niyə Rövşən çox içlisiniz? Bu iç nə deməkdir? İç olduğu zaman, indi sənətkar, ümumiyyətlə, mən həmişə deyirəm, əgər bu sənətə gəlmişiksə, ən aşağısı bu sənətin yəsi olmalısın. Yəni, səsin olmalıdır, bir şeylər bilməlisən, bəstəkar, notu biraz bilməlisən, muğam bilməlisən. Yəni, onu bilməmək də bilməyən adam bu sənətə gəlməməlidir. Ancaq ki, insan bu sənətdə getdikcə, böyüdükcə, həm içində böyüyür, həm sənətdə böyüyür, bir şeylər tapır sənətin içində. Bu olur insanın yaradcılığı. Və insan özünü tapır, deyərdim, və özünü kəşf eləyir. Şəxsən mən özüm də, siz bilirsiniz ki, mən aktrisayam, ancaq ki, kino, dram janrı üzrə aktrisayam, ancaq keçdikcə, mən hiss elədim ki, mən demirəm, əlbəttə, mən belə bir zil səsim var, yox. Ancaq ki, hansısa bir musiqləri ifa eləmək üçün içimdən bir şeylər çıxır və ifa eləyirəm, həm Savalan qrupunda, ümumiyyətlə, bəzən evdə də zünürüzüm eləyirəm. Hətta mən bu yaxınlarda deməzdim, bu ilin ərzində, bu Günaz TV televiziyasında da gedib, Sona xanım Vəliyevadan bir işləmişdik, doğuluram yarpaq-yarpaq. Orada çox gözəl bir musiqi var idi. Özümdən asılı olmayaraq qapına gəldim ilahə edəsən. Anar, siz biraz qulaşmışdınız. Mən elə belə zümzüm eləmişdim. Dediniz ki, ah, nə gözəl bir şeydir. Hətta mən kövrəldim. Yəni, özümdən asılı olmayaraq o işin sonunda, yəni, insanın o içində bir şey, yəni, Allaha tapınması, yəni, hər bir şeyimizin sonunda içimizdə bir sevgi var, ilahi bir sevgidir o. O, heç nəyə dəyişməyən bir şeydir, yəni, onun heç bir şey dəyişməz. Bir yerə gəlir ki, insan həmişə içində müqəddəs bir sevgisi olur, Allah olan sevgi. Əlbəttə, anadır, vətəndir, uşaqdır, yəni, bunların toplumu bir sirli bir şeydir, əlbəttə. Elə bir yerə hala gəldim, çatdım, özümdən asılı olmuruq, orada bir musiqi qapına gəldim, ilahi musiqisi, yəni, mən bəstəkar deyiləm, o mənim içimdən qopdu deyərdim və İffət bəy onu qələmə aldı. Bizdə aranjmanda həm də bəstəkar, həm də kaman ifaçısıdır. Belə bir musiqi. Yəni, heç mən özümdən gözləmirdim əslində. O işi işlədikcə hiss elədim ki, mən onu hiss eləyirəm. Çox qəribə bir ab-hava yarandı.
Yəni baxanların da ümumiyyətlə sənətkarların həm tamaşaçıların da çox xoşuna gəldi. Mən yəni sizin mənim üçün də maraqlıdır sizin ruhunuz, içiniz. Yəni bu cür ifa eləyirsiniz çox fərqli üslubda. Yəni ora bir siz ruh qoymaq, yəni iç qoymaq həqiqətən hər bir sənətkara aid deyil. Onda insan özü olur da, insanın öz yolu olur. Mən hiss edirəm ki, siz gələcəkdə nə isə bir şeylər yazmalısınız. Bəlkə də yazırsınız, gizlədirsiniz, mən deyə bilmərəm. İnşallah. Var mı elə bir şeyiniz hələ? Hər ay, amma ki, hiss edirəm, inşallah. Var. Olsun, mən sizə uğurlar arzulayıram. Hiss edirəm ki, yəni bu işdə də fərqli bir ifa olardı. Siz sağ olun da bu gözəl belə dəyərləndiniz. Yox, dəyər deyil, o sizsiniz. O sizsiniz. Əlbəttə o sizdən doğdu o sual, yəni sizin ifanızdan doğdu mən o sualı verdim. Hələ indiyə qədər heç mən heç bir demirəm ki, gözəl sənətkarlarımız da olub o sualı verməmişdim. Nəysə bugünkü gündən doğan. Ancaq mən özüm üçün də maraqlıdır, tamaşaçılarımız üçün də maraqlı olar. Ən sevdiyiniz musiqi hansı musiqidir Rövşən? Olur ya insanın bir deyirsiz bu toxunulmazdır da mənim üçün. Bəlkə də heç özünüzə ifa eləmirsiniz. Bəlkə də qorxursunuz ora girişməyə. Elə bir şey də var da hər bir sənətçidə. Varmı elə bir musiqiniz? İf xoşladığınız, ən sevdiyiniz, mən yəni musiqinin deyərdim çox hər bir canlının sevir. Əsas mənim ruhuma yəni yaxın olsa. O musiqi ki məni təsirləndirir, mənə təsir edir. O mənə o ləzzət, yəni ki onu mən həmin an yəni yaşayıram. Yəni mən dediyim şey. Deyirəm şükür sənə Allah. Bu nə yaxşı oldu, bu nə gözəl. Eşidirəm məsələn hardasa bir gözəl musiqi, o mənə dəyirsə, ruhuma yaxınsa, mənim üçün musiqidən əlavə gözəl bir şeiriyə, poeziyə və s. Yəni fərqi yoxdur. Yəni içinizdə bir şey yaradan bir şeydir. Belə deyək ki, hara o ürəyinizə dəyən bir şey. Əslində məndə də elədi. Hətta inanın heç bax indi nəsə yadıma düşdü. Bir film vardı Troya, bəlkə baxmısınız. Orada müharibələr olunur, torpaqlarını alırlar, bir-birinə hücum eləyirlər. Hətta o qıza vurulur. İndi adları yadımda deyil. Qız soruşur ki, nəyə lazımdır bu qədər? Yəni belə qırğınlar, ölüm, itim. Heç də yadımdan çıxmaz. Bəlkə də o cümləyə heç kim fikir də verməyib. Qayıtdı oğlan, dedi ki, aktyorun adı indi yadımdan çıxdı. Dedi ki, biz bunu eləmirik. Bu bizim özümüzük. Yəni, o qədər böyük sözdür də, biz özümüzük. Yəni, bunu bilə-bilə eləmirik ki, o belə. Bu bizim içimizdən doğur. Yəni, biz ora kimsə hazırlayıb da göndərir, o mənəm. Mənim torpağımı kimsə ala bilməz, kimsə, yəni hücum. Və onun üçün mən mücadiləm, onun üçün vuruşuram, onun üçün döyüşürəm. Əlbəttə, şəxsi fikirlər biz qoyuruq, orada məsələn sevgi də ola bilər, düşməninin qızını da sevə bilir. Yəni, bunlar öz yerində, amma mənim torpağım, mənim vətənim mənim üçün hər şeydən əzizdir və onun üçün biz gedirik bu qırğına, bu müsibətə, amma həm də biz özümüzük bu, bunu özümüz istəyirik. Çox böyük bir cümlədir, biz özümüzük bunu demək. Mən də istəyərdim ki, bütün biz millət olaraq, bir Azərbaycanlı olaraq, bir türk olaraq biz özümüz ola bilək, deyirəm. Və sözü verək bizim gözəl bəylərimizə. Çox qəlbə bugün hamısı bəylərdir. Nə gözəl, nə gözəl. Yenə bir musiqiyə ehtiyacımız var, gözəl musiqilər. Nəyiniz var bugünkü gün üçün? Rövşən bəy, bəlkə mahurla. Bəli. Onda əvvəndə bəlkə bir qəzəli deyək. Buyurun, necəsiniz? Mahur kəs şey özüm buyurun. Əldəmək üzdə gülüş gəldin yarım bu gecə Əldəmək üzdə gülüş gəldin yarım bu gecə Pis nəzərdən uzaq ol çeşmi xumarım bu gecə Yar üzü meylə qızarmış, mey etmiş üzü al. Yar üzü meylə qızarmış, mey etmiş üzü al. Nə məharət eləmiş, saqin yarım bu gecə. Ay, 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 ay.
Mən bilirdim ki, kimən lütfi və ya nifrəti var. Mən bilirdim ki, kimə lütfi və ya nifrəti var. Almasaydı əgər o səbr qərarım bu gecə, üzünüm yal dələyib, aman. Üzünüm yal dələyib, gözlərimə axdı qanım. Batını zahir olub güllü baharım bu gecə, çuyinə düşmək üçün sinəmi yırtmış könlüm. O çəmən zar dilər, bülbül zarım bu gecə, kakilindən, kakilindən hələ mən bircə düğün açmamışam. Tökülür qudsi qələmdən nə ki varım bu gecə, əman əman ey Vedad, əman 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 əman. Min naz ilə baxdın, canım o da yaxdın. Qorxun elədin könlümü bir-bir mədin əslar. Gəl üzmə canımı, alma imanımı. Dəksək sələməyir, yürəyim ey saçın eynan. Yandım fərağına, düşdüm sorağına. Səndən necə əcəksin ürək? Geçmə dayandır, yar geçmə amandır. Gəzdim çıraq ilə səni, ah gör nə zamandır. Sevirəm səni sar yadınan, bu qədər yandırma odunan, ey gülürənan. Tək səni sevmişəm, neyləyim, qalanır odlara ürəyim, ey gülürənan. Çox az eşitmişəm ümumiyyətlə bu musiqi. Bu hansı musiqi, kimindir? Təsnifdir, necə? Valla, bu musiqini mən bir neçə ifasalarımızdan eşitmişəm. Kimlə? Bunu Firuz Səxavətli burada salamlarımıza yetiririk. Yalan deyəlindir kimi yazım, amma mahur təsnifi kimi ifa edirik. Təsnif kimi deyəlindir. İndi bəstəkarın üzrünü saxsın. Yəni, çox gözəl, ürəyimə yaxdı. Xalq üslubunda yazılan bir musiqidir. Mənə də çox
Çox yenidir, çox az istifadə olunur bu reşat. Çox sağ ol ki, müraciət eləyirsiniz. Buyurun, Tanrı. Bir dənə sizə bu qüvvət deyəcəm. Bəyək, o çox gözəl bir mövzuya toxundunuz. O ruhla əlaqəli çalıb oxumağa. Çox düzgün qeyd edirsiniz. İndi sizin özünüzdə də, məsələn, o xüsusiyyət var. Və adamın özünə birdən qəfil desin ki, ona nə edə bilərsən? Burada nə musiqi deyə bilərsən? İnsan onu deyə bilməz. Bəli, bəli. O bədahətən gəlirsə, deməli bu insanın öz daxilində nəsə var ki, yəni boş olsa valla gəlməz. Belə bir şey var. Görüşən də həmçinin. Görüşən də doğrudan elə bir abu havada oxuyan bir xanəndədir, müğənnidir ki, bəzən də belə bir şeylər olur. Görüşənin tutduğu bəzi pərdələr var. O qarmonda yoxdur. Yoxdur. Məsələn, onu biraz müşahidə eləmək üçün biraz əziyyət çəkirəm. Yəni oxşar bir pərdələr götürürəm, amma tarda kamanda var. Tarda o pərdələr var. Olur. Hə, indi inşallah belə bir fikrimizdə bir şey də var ki, hansısa bir qarmon üçün də elə bir şey nəzərdə tutulsun və inşallah görək bir fikir var. Həm də bir maraqlı bir şey demək istəyirəm. Buyurun. Bu yaxşı oxumaq, çalıb oxumaqda bir şey də var. Demə, mən başıma bir dəfə bir əhvalat gəlib. Elə bir biz bir gün qabaq orada Könül xanım xasib olub o məclisdə. O oxumuşdu. O qədər yaxşı oxumuşdu. İndi hər kəs həm bir... gözəl sənətkardır. Çox böyük sənətkardır. Elə bil ki, o oxumadan insan enerji yığır. Necə ki, batarya bir enerji yığara. O elə bil ki, mən qalmışdı içimdə. Onun səhərsə günü mən bir başqa adamla toya düşdüm. Elə bir ki, həmin enerjini orada sərf elədim. Bax, belə bir şey yığılmış oldu. Bir potensial. O yığılıb qalmışdı. Elə bir ki, mənə ruh vermişdi o oxuma. Orada onu sərf eləyə bildim. Bəlkə də həmin günü bir elə belə bir xanəndə olsaydı, səhərsi o şey gəlməz adamla. Düzdür. Yəni, bu oxumalarda belə bir şey var. Röşən də sağ olsun, Röşən. Həqiqətən. Bir də, Anar, mən bir dənə söz demək istəyirəm. Yəni, ümumiyyətlə, siz bilirsiniz ki, mən indi burada aparacağım. Ancaq ki, yəni, mən də şeiriyyatı, bədii qiraətimi çox sevirəm. Əlbəttə, gözəl filmlərə çəkilməyi çox sevərdim. Əgər çəkilsəydi, yaxşı, gözəl xarakter, xarakter obrazlar üçün darıxıram deyərdim. Ancaq mənim çox danışmaqla aram yoxdur. İndi sadəcə olaraq, bu verilişin formatı olaraq. Ancaq ki, bəzən, bax, mümə həqiqətən ləzzət edir. Yəni, o mənim içimdən doğur. Bir var ki, nəsə hazırlayırsan, bugün gəlib bu proqram burada deyəcəksən, o mənlik deyil. Bəzən də hiss edirəm ki, mən söz tapmıram iş verilişdə danışmağa elə bir. Yəni, bir siz o qarşı tərəfdən gəlir də, bəli, açıq bəli, desəm. Bəli. Ancaq ki, özümdən asılı olmayaraq bu gün danışmaq istəyirəm, Rövşən. Mənim üçün bir də bir siz nə maraqlıdır, Anar. Rövşən, məsələn, muğam elə bir sənətdir ki, ümumiyyətlə, çox sirli bir ümumiyyətlə, janrdır. Ancaq ki, bəzən muğam oxunanda... Bizim müğənnilərdə bir siz necə mən deyərdim ki, bir dinamika çox az olur. Dinamika bilirsiniz də, yəni musiqidə də belə bir dinamika olur. Ümumiyyətlə, hər bir şeyin dinamikası olmaz. Məsələn, bugün bizim verilişimizin öz dinamikası, hərəkəti var, ritmi var. Ümumi vacib deyil ki, bunu məsələn ifa eləyəsən. O muğamda bəzən o dinamikanı o qədər aşağı salırlar ki, mən darıxıram orada. Yəni, mən o abı havanın içində oluram. Bəzən ora girə bilmirəm. Bu təbiidir. Yəni oxumaq, yəni ola bilər mənim də hansısa günümə düşməyə bilər də. Ancaq ki musiqi elə bir həqiqətən elə bir bir şeydir ki, insanı mütləq özünə almalıdır. İnsan içində bir xoş bir yerlərdə olmalıdır. Necə xoş? Yəni bayaq mən qəmləndim, o da mənim üçün xoş idi əslində. Bax Rövşən bayaq bir qəzəl oxudu da. Gözəldir. Sonra bir bəli. Də Qudsinin qəzəlləri idi. İki dənə qəzəl oxudunuz. Mən bir siz nə deyirəm? Bax, mən nəyi kəşf elədim? Bax, birinci dəfədir bu sözü deyirəm. Oxumağında bir dinamika var. İnsan darıxmır. Nə olsun ki, siz qəmdən də, kədərdən oxuya bilirsiniz, hansısa bir əhvalatı. Bu təbiidir. Bütün yazılan bir şeylər heç vaxt sevincüsünə çox azdır yazılan bir şeylər. İnsanın yaşamından doğur. Ola bilər bir, məsələn, belə tutmasın, vətənin torpağında olan bir hadisədən və yaxud hansısa bir sevgidən. Yəni, bunlar insanı böyüdür də, yaşadır və insanı insan eləyir. Və mən bir şey deyirəm, yenə deyirəm, sizin oxumanızda, məsələn, o qəzəllərdə bir dinamika, hərəkət var idi. Mənim istədiyim şey də odur əslində. Əslində istəyirəm ki, məsələn, bir o bizə baxan zaman deməsinlər ki, bu muğam oxuyan və yaxud da bu filan kəs belə qutarsaydı bunu, başqa bir şeyə keçsəydi. Amma bax, buyur Rövşən, sən onu bizə verirsən. Muğamatımızda da ritm var. Yəni, onun ritm var. Var. Yəni, bəzində ifasını inciməsinlər. Yəni, ritm, muğamın özündə də ritm var.
olmalıdır. Bəzən çox aşağı salırlar. Həm də qəzəllər o ölçüdür, elə ölçülü ritmdir. Onu elə vurğu ilə qəzəl bölgü elə olmalı ki, hər ritm çox gözəl. İndi nə dərəcədə alınır? Yenə türklər demişdi, nə mutlu mənə də ki, Allah sizi var eləsin. Mən hardasa sizin biraz Hacı Baba müəllimin də yolunu hissedirəm. Yəqin ki, onu çox sevirsiniz, ona çox qulaq asmışsınız. O da çox gözəl. Hacı Baba familiyası Hüseynov. Çox böyük sənətkar idi. O oxuyanda inanın ki, belə insana bir sevgi, eşq gəlirdi. Valla, mənim məsələn, anam o vaxt sağ idi. Həmişə deyirdi ki, bu kişi necə oxuyur? Ay qızım, bu nə gözəl oxuyur? Adama bir hava yaradır. Kənd qadınıydı da, yeri gələndə yaşlı bir qadınıydı. Deyirdi ki, belə, deyirdim, hə anne, sənə deməli bu kişi təsir eləyə bilirdi. Onun o gözəl enerjisi, onun o mahnının həqiqətən çox böyük bir sənətkar idi. Allah rəhmət eləsin deyirəm. Ruhu şad olsun və bu gözəl gün üçün həqiqətən onu da andıq. Özdə lazımdır ki, gözəl sənətkarlarımızı anaq. Xəzərin axşamısın, bağların nişanlısın. Xəzərin axşamısın, bağların nişanlısın. Qız marqumda yaqutum, qızılım alışanım, ay qoş aşanım. Qız marqumda yaqutum, qızılım alışanım, ay qoş aşanım. Günəşin yüksəli, Bakımın gövhəri. Abşeron nabatı, bağların şəkəri. Meynələr unuduzu, torpağın ülkəri. Meynələr unuduzu, torpağın ülkəri. Qara giləm ayaq giləm, boşa giləm mənim. Qara giləm ayaq giləm, boşa giləm varım bir varım alışanım ay qoş aşanım yayda şeirin varım bir varım alışanım ay qoş aşanım günəşin ilkləri Bakımın gövhəri Abşeron nabatı banların şəkəri meynələr unuduzu torpağın ülkəri meynələr unuduzu torpağın ülkəri qara giləm ayaq giləm qoşa giləm mənim qara giləm ayaq giləm qoşa giləm Bakımın gövhəri Abşeron nabatı Bağların şəkəri Meynələr unuduzu Torpağın ülkəri Meynələr unuduzu Torpağın ülkəri Qara giləm ayaq giləm Qoşa giləm mənim Qara giləm ayaq giləm Qoşa giləm mənim Qara giləm ayaq giləm Qoşa giləm mənim Göyünüzdə qızıl günəş, köksünüzdə rahat nəfəs, çevrənizdə el, ailə, arxanızda dost olsun. Evlərinizdə birlik, süfrənizdə bərəkət, ocağınızda hərarət, əllərinizdə dostluq olsun. Dilinizdə məhəbbət, ürəyinizdə ümid, gözlərinizdə həyat, başımızda vətən havası olsun. Sağ olun, əzizlərim. Gələn görüşlərə dək. Sağ olun, salamat qalın.